Dünyanın əksər bölgələrində, xüsusən də Yaxın Şərq regionunda baş verən hadisələrin kənar ssenarilər əsasında həyata keçirildiyi artıq sir deyil. Bir çoxları İslam ümmətinin başına gələnləri, müsəlmanların öz zəifliyi, həmrəy olmaması və elmi tərəqqiyə qapılarını bağlaması ilə əlaqələndirə bilər. Amma bu da faktdır ki, Yaxın Şərq bölgəsində 10 illər, bəlkə də 100 illərdir cərəyan edən hadisələr məhz qərbin dəsti xətti ilə yazılmış dırnaqarası hekayələrdir. Türkiyənin keçmiş baş naziri İslamçı Nəcməddin Ərbakanın hələ 1992-ci ildəki parlament toplantısında üzünü o vaxtki dövlət və hökumət rəsimlərinə tutaraq söylədiyi fikirlər deyilənlərin nə qədər həqiqət olduğunu göstərir. Həmin il bu toplantıda iştirak edənlər bəlkə də Ərbakanın sayıqladığını düşünür. Lakin ötən bu illərdə yaşananlar sübut edir ki, keçmiş Türk başnazir heç də Nostradamusluq etməyib. Onun iddiaları bir-birinin ardınca dəqiqliklə həyata keçir. Mərhum başnazir deyib ki, onun dilinə gətirdiyi ağlasığmaz hadisələri o zaman Səudi Ərəbistanının paytaxtı Riyadda Türk jurnalistə Amerikalı general açıqlayıb. Riyadda bizim bir qazetçimizə şunları söylüyor. Amerikalı albay söylüyor bunu. Diyor ki, işte eliyle harita üzerinde Kürt devleti burada kurulacaktır. Savaş bitecek, Saddam çökmüş olacak. Daha Körfez Harbi bitmemiş. Harpten önce söylüyor adam. Saddam çökmüş olacak, bu yörede devlet kalmayacak. Devlet otoritesinden yoksun bir boşluk doğacak. Kürtler bir devlet kurarak buradaki boşluğu dolduracaklar. Belki de Türkiye'den toprak ister. Türkiye bunu kabul etmeyeceğini açıklamış bulunuyor dendiği zaman kendisine. Həqiqətən də bu iddialar səsləndirildiyi zaman Körfəz müharibəsi başa çatmamışdı. Həmin dövr İraqın Küveytə girməsi və Amerika Birləşmiş Ştatlarının qısa müddətli hərbi əməliyyatlarla Saddam Hüseyin ordusunu bu kiçik dövlətdən çıxmağa məcbur etməsindən sonra davam edən durğunluq dövrü idi. Mərhum başnazirin açıqlamalarından 11 il sonra Amerika İraqa qarşı ikinci hərbi əməliyyata başladı və bu ölkəni işğal etdi. Bir müddət gizlənməyə müvəffəq olan Saddam Hüseyin tapılaraq edam edildi. O zaman bir çox İraqlılar bunu diktatura rejiminin devrilməsi və demokratiyanın qələbəsi kimi qəbul etmişdi. Lakin sonradan yaşananlar göstərdi ki, əslində bu ölkəni daha acınacaqlı günlər gözləyir. Saddamın devrilməsindən sonra İraqda xaos və terror ən təhlükəli səviyyəsinə çatdı. Bu müharibə 1 milyondan artıq İraqlı qadını dul etmiş, gənclər terrorla əlaqədə təqsirləndirilərək həbsə atılmış, onlara ağlasığmaz işgəncələr verilmişdi. Sonrakı proseslər göstərir ki, Amerika ordusunun İraqa girməsi daha çox bu ölkənin şimalında yaşayan separatçıların işinə yarayıb. Hələ Saddam Hüseyin dövründən Kürdistan dövləti qurmaq iddiasında olan Məsud Bərzani və Cəlal Tələbani üçün bundan gözəl fürsət yaradıla bilməzdi. İraq konstitusiyasına görə prezident Kürd, başnazir Şiə, hökumət üzvləri isə sünnilərdən ibarət olmalı idi. Cəlal Tələbani İraq prezidenti olduğu müddətdə nəinki şimalın müstəqilləşməsi üçün atdığı addımları görməzdən gəldi, həm də Kürd muxtariyyətinin yaranması üçün hər bir dəstək verdi. Ərbəkanın, dolayısıyla Amerikalı generalın da dediyi kimi, İraqda Məsud Bərzani, Türkiyədə isə PKK terror təşkilatı Anadolunun cənub-şərq ərazilərinə iddia etməyə başladı. Amma tək Türkiyənin yox, həm də İran və Suriyanın əraziləri hesabına Böyük Kürdistan dövlətinin yaradılması mexanizmi işə düşdü. Ərbakan daha sonra deyib. Həm gərək İran, gərək Suriye, Irak'ın toprak bütünlüğü üçün açıq tavır qoymuş bulunuyorlar. Onların da bölgədə bir Kürd dövləti oluşmasına göz yumacaqlarına nasıl ihtimal veriyorsunuz dendiği zaman Amerikalı yarbayın söylediği sözler şunlar. Irak'ın kuzeyindeki Kürtlerin de yakında çok silahları olacak. Saddam'ın bıraktığı silahlar onlara kalıyor. Belki Türkiye'de sizinkilerden bile ileri silahları olacak. Uçakları, tankları, füzeleri, zırhları, helikopterleri, havalimanları vesaire. Həqiqətən də Saddam Hüseyin ordusunun bıraktığı silahlar indi Kürt peşməqələrinin əlindədir. Amerika onları daha müasir silahlarla təmin edir. Ən qəribəsi budur ki, Kürt silahlıları məqama uyğun olaraq gah peşməqə əskəri, gah da PKK terrorçusu olur. Ərbakan Qərbin və İsrailin Türkiyə və digər region dövlətləri barəsində qurulan uzun müddətli planın qarşısında aciz olduqlarını etiraf edib. Muhtərəm millət vəkilləri, aziz millətimizin evlatları, bu okuduğum vesika ne gösteriyor? ABD, dış güçler, İsrail, bütün bu olayların hepsini planlı olarak yapıyor. Onların uzun vadeli planları var.
batılı ajanlar cirit atıyor. Onların bu uzun vadeli planları var da. Bizim kısa, orta ve uzun vadeli milli planlarımız nerede? Merhum Başnazır daha sonra bildirip ki Gərbin ve Qeyri-Müsəlman devletlerinin esas planlarından biri İslam ülkeleri arasında emektaşlığa engel olmak, bu devletleri karşı karşıya koymaqdır. Həqiqətən de Birleşmiş Ştatların esas niyetlerinden biri Türkiye'ni qonşularıyla gergin münasibetler haline getirmeymiş. Bak onlar Orta Doğu'da Müslüman ülkeler arasında işbirliği olmaz. Türkiye Suriye'yle, Türkiye Irak'la, Türkiye İran'la çatışsın istiyorlar ve bunu gerçekleştiriyorlar. Öyleyse bu emperyalizm ve siyonizmin planını bozmamız lazım. Doğrudan da indi Türkiye'nin ne Suriye ile, ne İran'la, ne de Irak'la münasibetleri normal değil. Bir vaxtlar aralarındaki gerginliğe son koymak için getiyetli adımlar atan Ankara ve Dəməşq indi en barışmaz düşmanlardı. Düzdür, Birleşmiş Ştatlar ve müttefikleri Türkiye'ni Suriye rejimine karşı hərbi müdaxiliyaya sövk edə bilmedi. Ama fakt budur ki, Türkiye Beşar Esad'a karşı kurulan koalisyanın başında gelir, ona karşı döyüşen desteleri silahlandırır. İraq'ın şimalından ucuz neft almaq isteği Ankara'nı Bağdat'la karşı karşıya koyup, İran'la münasibetler ise bölge uğrunda nüfus sahibi olmak üzerinden en arzu olunma seviyeye düşüb. İstənilən halda Birleşmiş Ştatlar, İsrail ve diğer müttefiklerinin Yaxın Şərq regionu ile bağlı planları tek-tek hayata geçir. Belki de Erbakan həmin tribunada daha dəhşətli planları açılamaqdan ehtiyat edib. Məsələn, El-Qaida, IŞİD ve diğer terror təşkilatlarının yaradılması bu gruplaşmaların İslam cəmiyyətini içindən parçalanmaq üçün amansız mübarizəyə başlaması, onlara elə bəzi müsəlman dövlətlərinin dəstək verməsi, Yaxın Şərq regionunu təriqət müharibəsinə sürükləmək kimi planlar da həmin vaxt mərhum Erbakanın əlindəki kağızlarda ola bilər. Etiraf etmək lazımdır ki, sonuncu iddiaların açıqlanması həqiqətən Türkiyəni qarışdıracaqdır. Kim düşünə bilərdi ki, Tunis, Misir, Liviya kimi dövlətlərdə rejimlər dəyişəcək? Müəmmər Qəddafi kimi bir lider alçaldılaraq qətli etiriləcək. Suriyə darmadağın olacaq. Müqəddəs İslam məbədləri məhv ediləcək. Kim bilir, Qərb region xalqları və müsəlmanlar üçün daha hansı acı sürprizlər hazırlayıb. Bunun baş verməməsi üçün İslam ölkələri həmrəy olmalı və yad ünsürlərin geniş fəaliyyətinə imkan verməməlidir. Yox, əgər bölgədə nüfuz uğrunda mübarizə davam edərsə və sözü gedən ölkələr bu planlara alet olarsa, onda Yaxın Şərqi məhvi davam edəcək və İslam təməlindən sarsılacaq. Bəxtiyar Fətullayev, həftə sonu üçün.